Azərbaycanda da ə, koronavirus pandemiyasına görə xüsusi rejim, karantin vəziyyəti elan olunub. Artıq yavaş-yavaş bu rejim yumşalmalığa başlanılır. Bir partiya sədri olaraq ə, koronavirus dövründə Azərbaycan hökumətinin, Azərbaycan hakimiyyətinin insanlara ə, verdiyi ə, yardım, təkliflər paketləri və ya təkiflər, proqramlar istiqamətlədim. Çox sağ olun. Mən də həm sizi, həm tamaşaçılarımızı salamlayıram. İlk növbədə ondan başlaq ki, bu qaranovs problemi bizim ümummilli problemimizdə deyil, ümumbəşərə problemdir. Ümumbəşərə problem olduğu üçün açığı deyim ki, bu məsələ gündəmə gələndən misalən mən özümə söz verdim ki, burada daha çox müxalifətçilik eləmək yeri deyil, burada daha çox ölkəmizin bu problemlərdən çıxarması üçün lazım olan vasitələrdən istifadə eləməkdir. Ağar hakimət, hökmət Hansı bir şeydirsə, də müsbət istiqamətlərdə dəstək vermək lazımdır. Hansısa çatışmazlıq varsa, bunları tənqid etmək lazımdır ki, bu vəziyyətdən biz çıxa bilək. Çünki bu yeni problemdir. Yeni problem olanda yeni çətinliklər yaradır. Bununla bağlı ilkin olaraq müəyyən qədər çox gərginliklər yarandı və bir sıra istiqamətlərdə obyektivin naminə deyək ki, deməli, hökumət müəyyən addımlar atdı. Üç növbədə bu karantin rejiminin yaradılması ilə bağlı idi bölgələrin arasında əlaqələr kəsildi, şəhərlə məbələlər arasında, hətta kəndlər arasında hər də təhlükəli bölgələr var. Orta məktəblər bağlandı, ali məktəblərə bağlı ticarət mərkəzləri və s. Bunlar bağlandı və hesab edirəm ki, o ölkələrin sərhədləri bağlandı. Bunlar müsbət addımlar idi. Mə məlum oldu ki, oxurda adi bir məsələlər var ki, burada hökumət çətinlik çəkir. Məsələn, maska məsələsində problem idi, allergiyə məsələsində problem idi. Halbuki vaxtilə Azərbaycanda 30-dan çox toxuculu fabriklər olub. Və lap onlar olmasa, indiki dövrün özündə məyanalı qartlar var ki, bunların əlində kifayət qədər vəsait də var, həm də toxuculu fabriklər var ki, məsələ bu adamlar bütün bu məsələləri həll edəmedilər, kömək edəmedilər, hökumətə, dövlətə, bu millətə kömək edəmedilər. Ay sənə bunlar bir növ təxribatla məşğul olurlar. Yəni o qısa müddət ərzində sənələrini qabağa verib,çinlərin yükünü altdan qaldırıb bu maska qoymaq nə çətin şey idi ki, bunu edə bilərdilər. Halbuki bu sferanı bunlar monopoliyada saxlayıb. Türkiyədən mən dəfələrlə şahid olmuşam ki, adamlar bura bir rəsmal verib gətirə bilmir bu monopoliyada. Və bu monopoliyanın bu qısa müddətdə koronavirus məsələsində ölkəyə gətirdiyi bu ziyanları, çətinlikləri də biz bunların da şahid olduq. Ondan sonraki mərhələ belə idi ki, insanlar evdə qalması əlüniyyət tərəfindən qəbul olunmuşdu, təcrid olunmalıdı, evdə qalmalıdılar, yaxşı, qalsınlar evdə. Evdə qalmaq üçün insanlara üç növbədə vəsait vermək lazımdır. İnsanları dolandırmaq lazımdır ki, insanlar evdə qalsın. Yəni adam əs pul verməsən, bir günkü gün yunqalar, üçüncü gün uşaqlar azca çölə çıxacaq. Bu təbii bir şeydir. Bu onun üçün de, hökumət müəyyən addımlar atmalı idi. Və təəssüflər olsun ki, bu addımlar çox deməli yetərli addımlar olmadı. İnsanlarda çoxlu narazılığın səbəbi oldu. Və məlum oldu ki, bu sahəyə baxan adamlar bunlar işi bilmən adamlardır. İşi bilmən adamlardır, eyni zamanda məsuliyyətsiz adamlardır və eyni zamanda o da bəlli oldu ki, ölkədə indiyənə qədər nə qədər işsiz var, bunun sayı düzgün verilmir. Biz dəfələrlə əvvəllər də deyirdik. Məsəl üçün məlum oldu ki, Dövlət Statistika Komitəsinin verdiyi 86.2 min işsiz rəqəmi bu yalançı rəqəmdir. Ondan sonra 200 min işsiz məsələsini ortaya çıxartdılar. Sahil Babayev komandası məlum oldu ki, bu da düzgün rəqəm deyil. Və müxalifət də deyirdi ki, 500.000, 700.000, 800.000 işsiz var. Əslinə baxanda bizdə 500.000, 700.000 işsiz də yox. Əslinə baxanda bizdə təqribən 2 milyonun yaxın işsiz var. Çünki 1 milyon nəfər işçimiz də bizim Rusiyadadır. Və indi ordan problem yaranır, ordan gəlir. Ona görə biz bu illər ərzində də problemi gizlətməli deyilik, indi də özümüzdə gizlətməli deyilik. Və insanlara da bu çətin gündə vəsait vermək lazımdır. Bu vəsait verməsi çündə çoxlu təkliflər bir müxalifət olaraq bir çoxlu təkliflər verdi. Yəni bizim bax bir yardımımız bu məsələlərdə təklif vermək idi. Vəziyyətdən çıxış yolu üçün biz o təkliflər verdik. Bütövlükdə müxalifət olaraq çoxlu təkliflər verdik və fərd olaraq da ayrı-ayrılıqda da sadə təkliflər verdi. Mən isə verirəm ki, bu məsələləri həll etmək üçün çox iri böyük vəsaitə ehtiyac çoxdur. Məsələn bu 10 milyon bizim 10 milyon nəfər bizim vətəndaşımız var. Lap adam başına götürüb vəsait vermək olar. Ailə hesabına vermək olar. Təqribən 10 milyon nəfər olsun 2 milyon, 2.5 milyon ailə olsun. Birə də vermək olar. Mənim bir təklifim vardı ki, dedim bunların özlərinə bir şey çatmayanda xalq üçün heç nə vermək istəmirlər. Ona görə də yəni adam başına minimum bu, əmək haqqı var, 250 manat. Bu minimum əmək haqqını verəyik, 250 manat verəyik. Bu təqribən 146-147 dollar eləyir. <coughs> olsun ə, tövlükdə götürəndə misal üçün milliyyət yarım vəsait. Həqiqət ald olsun 3 milliyyət vəsait. Yəni bu ölkənin 3 milliyyət vəsaiti yoxdur öz vətəndaşına versə heç bir problem də olmasın. İndi bu 190 manat məsələsini qaldırdılar. Bu 190 manatı da yəni verməmək üçün o qədər bəhanələr tapdılar ki Budu bir narazılıq yaranacaq, gərginlik yaranacaq. Təq kifayət edir demək, yəni həm 190 manat. 190 manatı, manatı verə Sahir Babayevə misal üçün və yaxud da ki Elman Üstəmova və yaxud da bir başqasına istənilən bir nazir. Hə, Gətsin 3 gün yaşasın görüm, onu yaşaya bilər. Bu adamlar çətinliyini nəsa görmürlər, problemi də bilmirlər, məsuliyyət də bilmirlər. İndi bu bilmirəm hansı vasitə ilə gələ düşüblər, adamların bir dövlətçinin məsuliyyəti yoxdur. Adamla çükəndə bilmirlər, narazlığı bilmirlər, gərginliyi bilmirlər. Biz gərginliyi yatır, yatırmalara çalışdıq ki, gərginlik olmasın, amma adamı dolandırmalısınız. Nə var ki, Böyük çədə vəsait yoxdur. Vəsait mən sələhiyyət versin, mən vəsait gətirəm. Nə var ki vəsaitə? Vəsait bu, vəzifədən çıxanlar və vəzifədə olanların bu ölkənin illərlə canlı soruqları. Millionlar, yüz milyonlarla milyonlar çıxırlar. Milliard yığılanlar var. Onun bir nəfəri çıxanda o vəsaiti oyacaq. İndi bunlar nəzarət tutur ki, təqribən deməli 40 milyon, 40 milyon, təqribən 80 milyon vəsait versinlər. Heç ona vermək istəmir. 100 bə bəhanə ilə. Bunlar düzgün düzgün deyil. Bir çətinliyə düşəndə bütün vəsaitimizi ortaya qoymırlar. Biz müxalifət olaraq da, deyək cəmiyyətin başqa kəsimləri də olsun, əlimdə nə mümkün oldu, imkan saylılara kömək etdi. Hökumət də elədi, deyək ki, amma bu yetərli deyil. Ayır arada adamlar yenəməz, eləməliydi ki, bunun əsinə baxanda hökumət təşəkilləşməliydi. Və bu sahəyə bu bloka baxan adamların da açıq deyim, bir məsuliyyət hissə olmalıdır. Məsuliyyət hissə olmalı idi ki, bunun iqtisadi insanların üzərinə yükləməy olmasın. Ona görə burda çoxlu problemlər yarandı, var, hələ də həll olunmayıb və eşə bir deyirəm ki, o bariyerəş qoyubla varadın götürülməlidir və insanlara vəsait verməlidir. Hələ biraz müddətimiz var bizim. Eşitməsiz də ixtisasa hüququnuzunuz. E, Xüsusi rejimli karantin vəziyyətində, <coughs> yəni bu fövqəladə hal deyil, fövqəladə <coughs> vəziyyət deyil. E, bu rejimdə insanların cərimələnməsi məsələsi nə qədər doğrudur? Cərimə məsələsinə gələk. Mən cərimə məsələsini həm də yazmışdım. Üz cərimə belədir ki, bu karantin rejimi müəyyən olur, ayrı-ayrı ölkələrdə dünyanın hər yerində var. Bu tətbiq olunur, amma bu necə tətbiq olunur? Bu qanunla uyğun olmalıdır. Deyək ki, polis protokol yaza bilər. <coughs> Amma polis cərmələyə bilməz. Cərməni məhkəmə təyin eləməlidir. Ola bilsin adam gedib birbaşa da karantin rejimini pozub, deyək ki, siz 2 saat vaxt veriblər, gedib siz orada hansısa səbəbdən deyək ki, yolda polis yoxlaması səbəbinə siz gəlmişsiniz. Məhkəmə də baxır və qərar verir ki, bu adam cərmələmək olmaz, cərmələmək olmaz. Və adamların pulu yox, vəsait yox. Üstəlik də gəl 100 manat, 200 manat bunu cərmələyə bu doğru şey deyil. Yəni cərmə metodundan vəziyyətdən çıxış yolu olmur. Bu bir tərəfdən budur, ikinci tərəfdən də yenə deyirəm ki, biz hüquq dövlətində yaşayırıqsa da onda bu məsələləri məhkəməyə yata keçirmək lazımdır. Yoxsa və halda adam maşınla gedir, deyək ki, karantini zaman ötürüb, karantin rejimini pozub Bu maşının nə günahı var? Maşın nə cərimə yazırsan? Maşın yol hərəkət qaydasını pozub. Yəni bu tip məsələlər var ki, bunlar narazılıq doğuran məsələlərdir, amma bütövlükdə götürəndə bütün bu narazılıqlarla, bu çək, çatışmazlıqlarla bərabər biz e, vəziyyətdən çıxmalıyıq. İndi e, statistik göstəricilərə görə Azərbaycan da bu sahədə vəziyyət e, elə pis vəziyyət deyil. Yəni e, normal belə digər ölkələrlə müqayisədə götürəndə ölü sayında, milyon nəfərə düşən ölü sayında deməli azıb yolxanlar məsələsində azalma müşahidə olunur. Məsəl üçün fikir verdisə də bu bu sahə ilə bağlı daha çox deməli hökumətin sözçüsü İbrahim Məmmədov çıxış edirdi. O da bir neçə dəfə bu deməli vahəmə yaradacaq bəyanatlar verdi. Adam o da işini və məsuliyyətini bilməyən adamdır. Deyir ki, ölkədə 3 aylıq ərzaq ehtiyatı var. Və axı deyir ki, həndəsə seyri artır. 3 aylıq ərzaq ehtiyatı var deyəndə yaxşı ki, bizim cəmaat bu karantina rejimini pozub düşənlərə qaçmalı. Mən müxalifətçiyəm amma mən öyrəndiyim məlum oldu ki, elə deyil. Ölkədə kifayət qədər əziq ehtiyatı da var, kifayət qədər təhlükə ehtiyatı da var. Yəni bu məsələlərdə daha çox bu ölkəni normal nizama salmaq yönündə addımlar atılmalı. Heçəsə qorxulmaq filan lazım deyil. Bu da bu xəstəlikdir, xəstəliklə bağlı bizim həkimlər də deməli çox səylə sıxışır edirlər, həyatlarını riskə qoyurlar. Yeri gəlmişsən, yəni, onu da deyim ki, deməli yaxşı yerinə düşdü. Prezidentin sərəncamı var. Həkimlərin, koronavirusla mübarizə aparan həkimlərin maaşlarının 3-dən 5-ə, 3-5 dəfə deməli maaşlarının artırılması barədə. Bundan sonra Nazirlər Kabinetinin bununla bağlı xüsusi qərarı var. Hansı kateqoriya həkimlərə 3% verəcəyi, hansına 4%, hansına da 5%. Baxı, mən buraya gəlməmişdən əvvəl mənə xəbər verdilər dəqiq ki, adamları maaşını vermək istəmirlər. Yəni misal üçün 4 dəfə bu təcili yardımda işdir. Bunun maaşı misal üçün deyirəm 800 manatdır. Buna 400 manatdan hesablamaq istəyirlər. Və martın 18-də prezidentin sərəncamı olur. Sonra nazir kabinetin qərarı, o əmək haqqı verilir. Adamların əmək haqqını vermək istəmir. Bu nə məsuliyyətsizlik? İndi adamlar Ruskafandır altında oradan çıxırlar, əsəbi vəziyyətdə, qorxulu vəziyyətdə. İndi nə edəsiniz? Bunlara etiraz eləsin. Nə edəsiniz ki? Olmaz bir işi. Şey. Təbii ki, Səhiyyə Naziri də məsuliyyətini dəşirəm. Bu məsuliyyətdən yenə el çəkiməldir. Üzə aslı dedim ki, bu təxribatdır. Bu birbaşa təxribatdır. Ona görə adamların əmək haqqı 4 dəfə artıqsa da 4 dəfə verilməli, 5 dəfə müəyyən olunubsa, nəzərə alsaq 5 dəfə verilməlidir. Eşi bir sürətim karantin vəziyyətində və pandemiya ərəfəsində xarici yaşayış tələbələrlə bağlı bir sıra problemlər yaşandı və sosial şəbəcələrdə biz bunun etirazlarını gördük. Sizin özünüzün də övladlarınızı ikisi xarici təhsil alır ə o mövzdə bu Ərəfədə ölkənin yəni hökuməti xarici yaşan tələbləri ilə bağlı hər hansı bir proqramlar sıxqan elədimi? Açık etiraf edilir ki, bu məsələdə hökumət hazır deyil. Ona görə ciddi problemlər yaranır. Bir də Azərbaycanda məmurlar bir qərbəxüsiyyət var. Elə bir sadə insanlara qarşı bunlarda bir bir allergik münasibət var. Bir insanın münasibət yoxdur elə bilər. Elə bil bunlar başqa planetdən gəlir, bu başqaları başqa planetdən gəlir. Yəni bir rəhmdillik yoxdur. Məsələn, Açığında problemlər yarandı. Mən qəti qərar edə bilmərəm, niyə qərar verməlidik? Niyə sən o tələbəni bu əskerlikdə zaddad da aparıq qovbaqda salırsan, ora salırsan, bura salırsan? Bir də problemlər oldu. İndi şükür o problemlər də yavaş-yavaş aradan götürülür. Bu karantină rejimi ilə bağlı indi əsas problemlər şimal tərəfdədir. Çünki bu cənubla sərhədlər bağlanıbdı. Tələbələrin də kim gələn gəlib, qalmayanlar, gəlməyənlər qalıb xarici ölkələrdə. Məsəl üçün bizim uşaqları da gətirmədik. Bildim ki, bu problemlər olacaq. Bu təhsil də yarımçıq qalacaq. İndi bir qism qalıb xaricdə qalıb, bir qism gəlib. Amma bütövlükdə tələbələrdən başqa əhali kəsmini götürdükdə, indi əsas bizim kontingent qalıb Rusiyada. Rusiyana sərhəddən İndi yavaş-yavaş gələnlər var. Bir qism də Rusiyan sərhədinin o tərəfindədir. Mənim informasiyama görə, deyək ki, onların ərzağı, yeməyi filanı verilir, amma təqribən 1 milyon yaxın adam var orada. İşi olmasa, kirayə haqqını verməyə pulu olmasa adamlar tökülüb gələcək. Yəni Azərbaycan hökuməti buna hazır olmalıdır. İndi mən bildiyimə görə müəyyən adamlar gəlir və karantindən keçir, yoxlanılır. İndi sən yəni indiyənə qədər də xəstəlik yox idi. İndi bir nəfər, iki nəfər də çıxırsa, bu təbii ki Rusiyada bu problemin gücləndiyini göstərir. Ona görə biz o tərəfə hazır olmalıyıq.